bir rəvayət. Gəl bir uran dinləsin, alsın bundan nəsihət. Bir oğlan var gül üzlü, hər kəs onu sevərdi. Ata-ana göz nuru, evin eşiğin bəzəyidi. Arzuları çox idi, hələ həyat qabaqda. Qismət yazıb başqa cür qaldı, arzusu dodaqda. Bir gün çıxdı evindən, dedi tez qayıdaram. Heç kim bilməz o gündən, daha geri dönmərəm. Qəfil gəldi qara xəbər, sarsıldı bütün ellər. Ana dedi, ay Allah, necə dözüm bu dərdlər. Ata baxdı qapıya, yol çəkirdi gözləri. Bir ümidi qalmışdı, eşidilsin izləri. Yazıq ana ağladı, göz yaşı selə döndü. Bir övladın həsrəti ürəyində közə döndü. Nə toyunu gördülər, nə də bəyli basını. Qucaqlayıb öpməyə tapmadılar balasını. Dostları da darıxdı, hər gün adın çəkirlər. Sənin keçdiyin küçədən səssiz keçirlər. Kaş ki ölüm yalan olaydı, qismət belə yazılmazdı. Bir ata ilə bir ana, belə sınağa salınmazdı. Ey uca Rəbbim eşit, duaları qəbul eylə. Qalanlara səbir ver, gedənlərə rəhm eylə. Bu dünya bir imtahandır, heç kim qalmır əbədi. Yaxşılıqdan iz qolalar yaşayır